Diqqətim bəyin əlindəki çələnglərə oldu. Bəyin əlindəki çələnglər sevgi çələngləridir. Təbrik edirəm, xoşbəxt olun. Bu gül gəlinin arzusudur, yoxsa özüm belə istədim? Papatyaq sevir o. Sən papatyaq sevirsən? Yox, yox. Gətir birini yoxlayaq, sevir sevmir, eləyək gedək. Bunun birini yoxlayaq da nə olar? Elə də sevir sevmir. Vallahi tələsirəm. Tələsirsən? Hara? Toyda tələsirəm. Gəlini gətirməyə, toy başlayıb. Əsas odur da, hə, yaxşı. Gedək tələsmə, gedək. Çox tələsmə, vallahi çox tələsmə. Səndən qabaq tələsənlərin hamısının ağırını görmüşük. Ay uşaq, hadi. Yox, yox, yanacaq dondurma məntəqəsinə gəlməmişik. Bura gəlin gildir. Gəlin gildir bura, gəlin gildir. Ay, Allah, gözlərini nə gözəl eləyiblər ya bunun. Doğru da. Allah haqqı, qəşəng olmuşsan. Çox sağ ol. Hə, nə tərdir gəlin gətirmək? Yaxşı, çox yaxşı. Olmayanlara da qismət olsun, amin. Bütün subaylara qismət olsun. Amin, amin. Ha, bütün analar sevinsin məni kimi. Amin, amin. Mən belə başa düşdüm ki, toy proqramı anadan asılı olub, başdan başa. Hə? Əvvəldən axıra. Hə? Elə anladım. Çünki hər kimizin də, həm atanın, həm mənim. İkiniz qərar vermişsiniz. Ay, sağ ol. Amma nədənsə elə görsənmir. Elə görsənir ki, proqram sizdədir. Hamı o proqram üzrə davam eləyir. Yox, hər kimiz. Onda evdə bərabər cızmısınız ki, idarə etmə sizdə. Ya Allah. Gedək. Gəlini gəlinlikdə görməyə həyəcanlanarsınız yəqin. Maşallah, amin, amin. Gəlin xanım, necəsən? Heyecanlısan, hə. Mən bəydən xahiş etdim, bəy dedi tələsirəm. Belə anladım ki, səni görməyə tələsir. Bu gül, bilirsiniz də, sınaqdır, biz bunu yoxlayırıq. Bu gülə fala baxırıq da, bilirsiniz, sevir, sevmir. Bunun birini sən et də, nə olar? Et, istədiyin bir gülü götür. Aha, biraz çək yuxarı, görsənsin nə iş görür. Yaxşı, oradan elə, aha, daha, tamam. Bəyə deyirəm ki, sən elə deyir, mən tələsirəm. Sən nə eləmişsən bu cavan oğlanın belə ürəyi uçunurdu sənə gəlmək üçün, maşallah. Sən də sevirsən, hə? Sevirəm. İnanıram. Mən bu sevgiyə inanıram.